Rusya-Ukrayna savaşının nəhayət o çoxdan anons edilmiş həlledici mərhələsi yaxınlaşmaqdadır. Artıq Ukraynanın əks hücumunun ayaq səsləri eşidilir. Ukrayna son aylarda uzaq mənzilli raketlər alıb. Böyük Britaniyadan indi məlum oldu ki, Zelenskinin Londona son səfərində artıq Böyük Britaniya həm də pilotsuz uçuş aparatları verəcək, 200 kilometr məsafəni vuracaq. Deməli, artıq 300 kilometrə qədər məsafəni vuran raketlər də verib. Məhz Böyük Britaniyanın sayəsində Ukrayna artıq atəş gücünü çox ciddi şəkildə artırır. 200-300 kilometrlik hədəfləri vura bilir və artıq başlayıb artıq bu işə. Deməli, Luganskdan Kırma qədər Rusiyanın işğal elədiyi ərazilərdə ən önəmli hərbi obyektlər, neft bazaları, ambarlar, silah depoları, qərargah məntəqələri, ən önəmli hədəflər artıq uzaq məsafədən dəqiqliklə vurulur. Bu, müharibədə yeni bir mərhələdir. Yəni, necə ki, o HIMARS-lar gələndə bir mərhələ yaşandı ki, 70-75 kilometr məsafədə Rusiyanın önəmli bir obyekti qalmadı, hamısını HIMARS-lar vurdu və Rusiya məcbur oldu artıq xırda qruplar şəklində həmin o ambarları da, qərargahları da hamısını xırda qruplar halına salsın ki, HIMARS-dan vurmasınlar onu, vuranda da itki az olsun. İndi eləcə də məlum olur ki, artıq Ukraynanın işğal altındakı ərazilərinin elə bir kvadrat metrəsi yoxdur ki, ora əli çatmasın. Yəni, Kırım yarımadasında daxil olmaqla, Lugansk, Donetsk'da daxil olmaqla, istənilən yerdə istənilən hərbi obyekti Ukrayna vura bilir və başlayıb vurmağa. Hətta Rusiyanın ərazisində də artıq obyektləri vura bilir, amma düzdür, indi o uzaq mənzilli silahları Ukraynaya verənlər deyiblər ki, Rusiya ərazisinə hələlik atılmasın, ona görə onu çox da təsdiq eləmirlər, yaxud da vuranda deyirlər ki, öz silahımızla vurmuşuq. Amma biz görürük ki, artıq təkcə Ukraynanın işğal edilmiş ərazisində yox, Rusiyanın da Ukraynaya yaxın vilayətlərində ambarlar, neft bazalar, başqa deməli kommunikasiya mərkəzləri, dəmir yolları hədəfə çevrilib. Orada artıq diversiya işləri gedir, zərbələr vurulur, Rusiya çox ciddi fikirlərə məruz qalır və o cümlədən Bahmut ətrafında çox mühüm hadisələr baş verir. Wagner özəl hərbi birliyinin rəhbəri panika içində gündəlik demək olar ki, açıqlamalar verir. Artıq Bahmutun həm şimal, həm də cənub cinahlarının açıq qaldığını, Rusiya ordusunun o cinahlardan qaçdığını elan edir. Qısa müddətdə Ukrayna silahlı qüvvələrinin çox böyük əraziləri Bahmutda azad elədiyini qeyd edir. Yəni, bunu Ukrayna mənbələri yox, mən yox. Prigojin özü deyir bunların hamısını. Yəni, Rusiya-Ukrayna savaşında olduqca önəmli hadisələr baş verir. Hələ də bugünə qədər heç kim bilmir ki, əks hücumun əsas hədəfi hara olacaq, hansı istiqamətdən olacaq. Amma Lugansk istiqamətindən başlayaraq Zaporojiyə qədər hər yerdə gərginlik var və əslində Ukrayna silahlı qüvvələri hər yerdə çalışırlar ki, bütün o arxa cəbhədəki obyektləri dağıdıb uğurlu hücum üçün imkanlar yaratsınlar. Burada mən bir neçə önəmli məqamların altını cızmaq istəyirəm. Döyüşün və bu əks hücum döyüşünün və bütövlükdə müharibənin taliyinə təsir eləyəcək. Biri ondan ibarətdir ki, Ukrayna silahlı qüvvələri və siyasi rəhbərliyi olduqca savadlı, təmkinli şəkildə bu prosesi aparırlar. Baxın, əslində NATO nümayəndələri dedilər ki, hələ aylar öncə biz 98% nə istəmişdirsə Zalujni, Ukraynanın baş qərargah rəisi, hamısını vermişik. Yəni, hücuma hər zaman hazırdır Ukrayna ordusu. Təlim də çoxdan başa çatıb. Aprel ayının axırlarına bütün hazırlıqlar başa çatıb. Amma bu günləri may ayının 15-idir. Hələ də o geniş miqyaslı əks hücum yoxdur. Çünki Ukrayna deyir ki, mən başlayandan sonra əks hücuma labüdən itkilər verəcəm və öz təchizatımı özüm təmin edə bilmirəm deyə. Gələcəkdə obrazlı desək, mən də o Prigojinin gününə düşmək istəmirəm ki, məcbur olum gündə deyim ki, deməli, mərmi çatışmır, sursat çatışmır, nə bilim, tank çatışmır, zirehli transportyor çatışmır, başqa silahlar çatışmır. Bəri başdan biz bütün təchizatımızı eləməliyik ki, o əks hücumun şiddətli vaxtında biz çatışmazlıq hiss eləməyək. Baxın, görürsünüz necə ağıllı, təmkinli bir iş aparırlar. Və bu məqsədlə Zelenski Avropa turuna çıxıb, çox effektiv olur bu Avropa turu.
Almanya'dan rekord miqdarda, heç zaman olmayacaq, 3 milyard dollarlıq bir dəfəyə yardım paketi aldı. Almanya Ukraynanın hava hücumundan müdafiə sistemlərini çox şükləndirdi. İndi 4 batareya iristes sistemləri verir Ukraynaya. Daha əvvəl 2 batareya verilmişdi. Təsəvvür edin, 6 batareya təkcə iristes sistemi olur. 3 batareya Patriot sistemi olur. Demek İtalya'dan da hava hücumundan müdafiə sistemləri gələcək. Leopard tankları əlavə olaraq gələcək. Fransadan deməli yüngül tankların əlavə onlarla yüngül tanklar veriləcək. Başqa zirehli maşınlar, piyadaların zirehli döyüş maşınları veriləcək. Böyük Britaniya isə məhz uzaq mənzilli hədəfləri vurmaq üzrə çempion olaraq qalır. Oradan da çox külli miqdarda yüzlərlə uzaq mənzilli məsafələri vuracaq döyüş, demək, pilotsuz uçuş aparatları Ukraynaya təslim ediləcək. ABŞ-dan növbəti bir paket, 1,2 milyard dollarlıq paket gəlib, yenə də bütün o təchizat işlərini, HIMARS-lərdən artilleriyaya qədər, raketlərə qədər, hamısının təchizat işləri həll olunacaq. O cümlədən Ukraynaya verilmiş MiG-29 hansılar ki, modernləşdirilib, onların hamısının müasir döyüş raketləri ilə təmin olunur. Yəni, bu hücum elə planlaşdırılır ki, yarı yolda Ukrayna ordusu dayanmasın təchizata görə. Bir. İkincisi, artıq deməli hələ birinci bu yaz hücumu, elan olunmuş hücum başlamayıb, əks hücum deyək də Ukrayna tərəfindən. Artıq ikinci mərhələ üçün hazırlıq görülür. Bax, hal-hazırda Avropa Birliyində Ukraynanın 13 min nəfər hərbçisinin ikinci eşalon təlimləri gedir. Yəni, bu indi başlanması gözlənilən əks hücum üçün 17 min nəfər Avropa Birliyinin hazırlaşdırdığı Ukrayna hərbçisi iştirak edəcək. Amma daha 13 min nəfərin təlimi gedir. O növbəti mərhələ üçün hazırlanır. Böyük Britaniyada da yenə 10 minin üzərində hərbçinin təlimi gedir. Yəni bu hücum başlamamış ikinci eşalonun hücumu. Yayın axırları, payızın əvvəlləri üçün ikinci mərhələ hazırlığı gedir. Amerikanın Abrams tankları da o mərhələyə gəlib çıxacaq. 80 ədəd Leopard tankları da o mərhələyə gəlib çıxacaq. Yəni Ukrayna bu müharibənin yaz, yay, payız mərhələsinə elə hazırlaşır ki, artıq bu mərhələdə çox ciddi uğurlar əldə edə bilsin. Ukraynanın bu hazırlığının qarşısında, bunu açıq demək lazımdır ki, Rusiya təntimiş kimi görünür. Rusiya rəhbərliyində açıq-aşkar bir Rus düşkünlüyü var. Demək olar ki, əvvəla bu uzaq mənzilli silahların Ukraynaya verilməsinə qarşı Rusiya heç nə edə bilmir. Əvvəllər bir şantaj vardı, nüvə şantajı vardı. Artıq hamı başa düşür ki, bu nüvə şantajı keçməyəcək və Rusiya bunu eləyə bilməz. Nüvə silahından istifadəyə gedə bilməz. Bunu artıq hamı başa düşür. Və başqa heç nə eləyə bilmirlər. İndi hal-hazırda artıq qərb müttəfiqləri, hətta F-16'ların Ukrayna verilməsi üçün intensiv hazırlıq işləri gedir. Artıq Böyük Britaniyada o prosesdə qoşuldu ki, demək, Ukrayna pilotları F-16'ların təliminə başlayıblar. ABŞ bu prosesin içindədir, Hollandiya bu prosesin içindədir, Danimarka, Belçika bu prosesin içindədir. Yaxın aylarda biz yəqin ki F-16 koalisiyasını görəcəyik. Necə ki o tank koalisiyası yarandı və o tank koalisiyası 293 qərb tankını demək Ukraynaya verdi ardına gəlmək şərti ilə. Eləcə də yəqin ki F-16 koalisiyası formalaşacaq yaxın aylarda. Yəni Rusiya bunun qarşısına heç nə ilə çıxa bilmir. Əksinə nə baş verir Rusiyada bəs? Baxaq indi Rusiya tərəfə. Bir, ordu ilə Prigojinin Wagnerçilərinin arasında çox ciddi bir qarşı durma var. Və bu qarşı durma təkcə söz qarşı durması deyil. Prigojin rəsmən 50 min nəfərdən artıq əli silahlı adama rəhbərlik eləyən adam çıxır rəsmən deyir ki, bizim silahımızın, sursatımızın bir hissəsi də gedir qaçan Müdafiə Nazirliyi ordusunu vurmağa. Yəni, etiraf edir adam ki, Müdafiə Nazirliyinə bağlı olan hərbi hissələr qaçanda biz onları vurur. Təsəvvür eləyin, bax, belə bir münasibətdən söhbət gedir. Yəni, bunlar hərbi qarşıdurmanın bir addımlığındadırlar. Müdafiə Nazirliyinə tabi olan hərbi birliklərlə Wagnerçilər həmin o hərbi qarşıdurmanın bir addımlığındadırlar. Və ölkənin prezidenti Putin heç nə eləyə bilmir. Nə Prigojinin Wagnerçilərindən vaz keçə bilmir. Bugün onlar hələ də Rusiya üçün ən önəmli funksiyanı yerinə yetirirlər. Nə də təbii ki, Müdafiə Nazirliyindən vaz keçə bilməz, bəs müharibəni kiminlə aparacaq? Beləliklə, Rusiya bu əks hücumun
ayaq səsləri altında artıq isteriya düşüb. Artıq mərkəzdən qaçma qüvvələri artıb. Politoloqlar, jurnalistlər, teleaparatçılar hamısı demək olar ki, bədminliklə Ukraynanın gözlənilən hərbi zəfərlərini anons edirlər. Onun qarşısına heç nə qoya bilmirlər. Və üstəlik, indi gəlin baxaq görək, iqtisadi və siyasi baxımdan Rusiyanın durumu necədir? Aprel ayının nəticəsinə görə məlum oldu ki, ilk 4 ayın nəticəsinə görə Rusiyanın dövlət büdcəsində bütün il ərzində planlaşdırılan büdcə kəsirindən daha çox büdcə kəsiri yaranıb. Təsəvvür edirsiniz, 3,4 trilyon rubl, yəni bunu çevirsək dollara, 40 milyard dollar sadəcə ilk 4 ayda büdcə kəsiri var. Yəni o 40 milyard dolları Rusiya necə ödəməlidir? Onların demək, pensiya fonduna bənzər, bizim neft fonduna bənzər fondları var. Demək, həmin o əhalinin rifah fondu, həmin o əhalinin rifah fondunda son rezervləri qalıb. Axı o Milli Bankın rezervlərinə əsasən Qərb əl qoyub. 360 milyard dollarlıq rezervlərə Qərb əl qoyub. Amma bu Milli Rifah Fondunun nəzəri cəhətdən 155 milyard ilin əvvəlində pulu vardı, amma onun bir 90 milyardı istifadə olunan puldur. O pul bunların sonuncu imkanlarıdır. Təsəvvürləyin. 4 ayda artıq onun 40 milyardı xərclənməlidir. Büdcə kəsirini ödəməkdən ötürü. Bu gedişlə, yəni bir ildən biraz artıq müddətə Rusiya bütün rezervlərinin hamısını tüketmiş olur. İqtisadi baxımdan Rusiya bu dərəcədə təlaşətli vəziyyətə doğru gedir. Siyasi baxımdan artıq bütün dünya Rusiyanın bu müharibənin nəticəsində Çinin demək olar ki, vasitalı vəziyyətinə düşdüyünü, ondan asılı vəziyyətə düşdüyünü qəbul edirlər. İndi Çin bu saat Rusiyaya öz şərtlərini diktə edir, istədiyi şərtlərlə. Hindistan öz şərtlərini Rusiyaya diktə edir hal-hazırda. Və nəticə də göründü. Sonuncu dəfə BMT-dəki səs vermələrdə Rusiyanın güya yaxın dövlətləri, kollektiv təhlükəsizlik müqaviləsinin üzvü olan Qazaxıstan və Ermənistan Rusiyanı təcavüzkar elan edən qətnamiyə səs verdilər. Rusiyanın son ümid yeri olan BRICS-in qurucu üzvləri Çin, Braziliya, Rusiyanın təcavüzkar elan olunması haqqında qətnamiyə səs verdilər və daha bir fəlakət də gəlir Rusiya iqtisadiyyatı üçün Avropa Birliyi 11-ci sanksiya paketini hazırlayır və bu paket ancaq Rusiyaya sanksiyalardan yan keçməyə kömək eləyən dövlət və şirkətlərə qoyulacaq sanksiya olacaq. Yəni kimlər ki? Burada məsələn Qazaxıstanın müəyyən şirkətləri var, Ermənistanın şirkətləri var, Birləşmiş Ərəb Əmirliklərinin var şirkətləri. Əvvəl Türkiyənin vardı, Türkiyə dərhal bu prosesi durdurub, artıq Türkiyə bu prosesdə iştirak eləmir. Hansı ölkələr ki, Rusiyanın sanksiyalardan yan keçməsinə kömək edirlər və ya hansı şirkətlər onların özünə sanksiya qoyulacaq artıq. Və artıq sanksiyalar işləyir. Siz təsəvvür edin ki, bu son 4 ayın mən iqtisadi nəticələrindən dedim ki, 3,4 trilyon rubl borcları yaranıb, kəsir yaranıb büdcədə. Bunun əsas səbəbi odur ki, həmin bu 4 ayın ərzində Rusiyanın neft, qaz gəlirləri 52% azalıb. Yarıdan da çox azalıb, təsəvvür edirsiniz. Yəni, Rusiya çox ciddi şəkildə əli qolu bağlanmış vəziyyətdə qalıb, texnoloji baxımdan tükənib, indi məsələn o son sanksiyalarda hətta mülki aviasiya üçün hissələrin də satılması qadağan olunub və Rusiyanın bir müddətdən sonra aviaparkı çökəcək ümumiyyətlə, təyyarələri uça bilməyəcək, mülki təyyarələri hətta, sərnişin təyyarələri uça bilməyəcək, bu dərəcədədir. Raket istehsalından dəqiq silah istehsalına qədər onlar hamısı dayanıb, çünki müəyyən bir gizli yollarla ki, yeni texnologiya gətirirlər Rusiyaya, həmin o çiplər ki, özləri istehsal edə bilmirlər, onu müxtəlif üsullarla, demək, reket yollarla, müxtəlif saxta yollarla, dolayı şirkətlərin vasitəsilə gətirirlər Rusiyaya, onlar hamısı kəsilir və Rusiya müasir silah da istehsal edə bilmir. Artıq iqtisadiyyat da çökür, o biri tərəfdən də çox ciddi şəkildə əks hücum gəlir. Ona görə də hesab edirəm ki, Rusiya-Ukrayna cəbhəsində baş verənlər bütövlükdə bəşəriyyətin maraqlarına uyğundur, Azərbaycanın dövlət suverenliyi maraqlarına uyğundur. Çünki biz bu barədə də əvvəllər də danışmışıq, Rusiyanın planı, iddiası təkcə Ukrayna ilə məhdud deyildi. Rusiya SSR2 yaratmaq istəyirdi və nə yaxşı ki, Ukrayna bu işğal planını durdura bilir. Əgər
Rusya istediğini hayata geçirmiş olsaydı ve Ukrayna'da ikinci Belarus yaratabilseydi, yani oranı işgal edip özünün oyuncak hakimiyetini kursaydı, o zaman bütün geçmiş post-Sovet ülkelerin hamısını işgal edip SSR2 elan edilecekti. Ve bu bakımdan, aziz vətənlər, sağ olun ki siz de bunun farkındasınız. Aslında Rusya-Ukrayna savaşı hem de bizim suverenliğimiz uğrunda gelen bir savaştı. Ve Rusya'nın imperiya ambisiyalarının cilovlanmağı bizim suverenliğimizə, müstəqilliyimizə əlavə təminatlar yaradır.